Hər kəsə salam, Özünün kanalına xoş gəlmisiniz. Bu videoda biz adəvənin qaytarılmasına dair tam məlumatları nəzərdən keçirəcəyik. Həm telefon vasitəsi ilə, həm kompüter vasitəsi ilə, ümumiyyətlə burada gördüyünüz kimi, deməli burada yazır ki, Kapital Bank və ya xo deməli beynalaxalq bank üzərindən geri qaytarılmasına onu da müzakirə edəcəyik. Bundan əvvəl sayta daxil olanda yədwızda da sağ küncdə deməli məlumat mövcud idi ki, siz şifrəni daxil edirsiniz, bir də nömrəni, ondan sonra daxil oluruz. Onu da müzakirə edəcəyik ki, o hara itdi ondan başqa demə ilə müzakirə edəcəyi ki, telefon vasitəsilə ADV-ni necə başqa karta göndərmək olar, o da Kapital Bank üzərindən deməli nümunə kimi göstəriləcək və ümumiyyətlə ADV-yə dair bütün nə dəyişiklikli varsa, onu müzakirə edəcəyik və çalışacağıq ki, sizin bütün suallarınıza cavab verək. Ona görə suallarınızı şərh olaraq qeyd edə bilərsiniz və mütləq olaraq video like qoyun. Məsələyə keçməmişdən öncə isə kanalımıza abunə olmağını unutmayın, çünki biz daimə çalışacağıq sizə hər hansı bir xidmətin istifadəsini tam dəqiq olaraq çatdıraq və bütün özkəlikləri də bildirək. Kanala abunə olmaq üçün dacora abunə ol düyməsini seçmək lazımdır və abunə ol düyməsini seçəndən sonra mütləq olaraq deməli, zəng işarəsini seçmək lazımdır ki, bütün yeni videolar haqqında dərhal və ilk olaraq məlumatlı olasınız. İlk öncə kompüter üzərindən neler dəyişibsə, o barədə gəlin danışaq, daha sonra isə telefon üzərindən danışacağıq. Deməli, yadınızdadsa biz advegeral.az səhifəsinə daxil olurduq və daxil olanda sağda belə bir məlumat çıxırdı ki, nömrənizi daxil edin və şifrənizi daxil edin. Onu daxil edəndən sonra isə deməli keçirdi növbəti pəncərədə, artıq deməli bizim şəxsi kabinetimizə daxil olurduq və orada lazım əməliyyatları icra edirdik. Lakin indi sayta daxil olanda yalnız bu məlumat qeyd olunur ki, ƏDV-yə geri qaytarmaq üçün linklərə keçid və iki link qeyd olunur. Kapital Banka keçid və bir də Beynəlxalq Banka keçid. Gəlin birlikdə bunlara baxaq görək burada nələr qeyd olunur və ümumiyyətlə bundan sonra necə istifadə etmək lazımdır. Deməli Kapital Bankı seçəndən sonra nə baş verir? Keçid alaraq növbəti pəncərə və növbəti pəncərədə qeyd olunur ki, deməli nömrənizi daxil edin və şifrənizi daxil edin. Yəni biz öyrəgdiyimiz pəncərə artıq deməli burada öz əksini tapır. Burada heç nə dəyişmədiyi, yəni sadəcə olaraq deməli nömrənizi qeyd etmək lazımdır və şifrəniz artıq qeydiyyatdan keçmisinizsə, deməli həmin ə, nömrə ilə deməli daxil ola bilərsiniz. Budur mən məlumatları daxil etdim və daxil olundandan sonra kimi gördüyünüz kimi yenidən həmin pəncərə açılır və əgər deməli siz vəsaiti köçürmək istəyirsinizsə, burada köçürmə mövcuddur. Buna də bizə videoda mövcud idi ki, köçürmələri necə edilir. Amma hər ictimai qarşı yenidən söyləyəcəm. Köçürmə bölmünü seçmək lazımdır. Köçürmə bölmünü seçəndən sonra deməli siz məbləği qeyd etməlisiniz və sağda gördüyünüz kimi burada qeyd olunub ki, ə mədaxil ediləcək kartın nömrəsini yazırsınız, vəsaiti alan şəxsin adını və soyadını yazırsınız və burada məbləği qeyd edirsiniz. Mütləq olaraq onu nəzərə almaq lazımdır ki, əgər sizin balansınızda 1 manat mövcuddursa, köçürmə baş verməyəcək nəyə görə? Çünki köçürməyə dair əlavə olaraq deməli 1 manat tutulur. Yəni məsəl üçün məndə burada 14 manat var, mən 14 manatı keçirdə bilmərəm. Mən yalnız 13 manatı köçürdə bilərəm, çünki əlavə olaraq 1 manat faiz kimi tutulur. Bu deməli Kapital Bankadır, əlbəttə ki, mən bütün linkləri vision altında qeyd edəcəyəm ki, siz deməli rahat dərhal lazım olan pəncərəyə keçid alasınız. Odur ki, o barədə narahat olmayın, bütün liiklər videonun altında olacaqdır. İndi isə gəlin baxaq, deməli Beynəlxalq Banka keçid edəndən sonra nə baş verir? Ümumiyyətlə isə dəyişiklik nədən ibarətdir? Yəni artıq ədəbinə geri almaq üçün iki bankdan istifadə edilməli olacaqdır. Məs Kapital Bankdan və deməli Azərbaycan Beynəlxalq Bankından həm mobil tətbiq üzərindən, həmçinin kompüter üzərindən bunu eləmək mümkün olacaqdır. İndi mobil tətbiq haqqında da ətrafla danışacağıq. Deməli keçid alırıq Azərbaycan Beynaxalq Bankına. Burada gördüyünüz kimi eyni pəncərədə amma biraz başqa görünür. Deməli mən daxil olandan sonra çalışdım deməli qeydiyyatdan keçdiyim nömrəni daxil edeyim və ondan sonra da şifrəni daxil edeyim ki, ə, dərhal keçim öz pəncərəyə. Amma mənə belə bir cavab gəlib ki, hörmətli istifadəçi, xahiş edirik ədəbi geri al.ibar.az portalından istifadə etməyə başlamaq üçün əvvəlcədən qeydiyyatdan keçəsiniz. Bu o deməkdir ki, deməli bu partdallar ayrıdır. Yəni biri Kapital Banka aiddir, digəri isə Beynaha Banka aiddir. Ona görə də əgər sizdə məsəl üçün bundan öncə qeydiyyat mövcud deyildisə, amma siz indi deməli ə, sizdə Beynahaq Bankda deməli mobil tətbiq mövcuddur və ümumiyyətlə hesabınız mövcuddur və siz Beynahaq Bank üzərində bunu eləmək istəyirsə, siz yenidən qeydiyyatdan keçməlisiniz. Gəlin qeydiyyata baxaq görək bu necə edilir. Qeydiyyatdan keç düyməsini seçəndən sonra burada ətraflı məlumat qeyd olunur ki, qeydiyyatdan necə keçmək lazımdır. Yəni həm ə, bankın istifadəçilərinə, həm də ki əgər sizdə həmin bankda hesabınız mövcud deyilsə, siz də necə qeydiyyatdan keçə bilərsiniz? Bun üzərindən bir gedər keçəcəm tez. Həmçinin mən bu linki videonun altında da qeyd edəcəyəm ki, siz keçidalıb ətraflı məlumat əldə edə biləsiniz. Deməli, qısaca olaraq portaldan qeydiyyatdan keçmək üçün deməli sadoçuluq şəxsiyyətini təsdiq edən sənədin fin kodu daxil edilməlidir. Ondan sonra deməli doğum tarixi daxil edilməlidir. Mobil nömrə aktiv olan yəni, mobil nömrə olmalıdır. Ondan sonra deməli isə təsdiq mesajı gələcək. Təsdiq mesajı ə, gələndən sonra deməli siz portala qeydiyyatdan keçəndən sonra avtomatik olaraq ədəbi ə, geri al kartı yaradılır. Bu məlumatları oxuyandan sonra qəbul et düyməsini seçirəq qəbul et məsini seçəndən sonra burada artıq qeydiyyata keçir. Şəxsiyyət vəsiqəsini deməli fin kodu daxil edilməlidir. Şəxsiyyət vəsiqəsinin fin kodu nədir? Onu yenidən göstədim. Deməli şəxsiyyət vəsiqəsinin fin kodu şəxsiyyət vəsiqəsində bax burada yerləşdirilir. Həm köhnə şəxsiyyət vəsiqəsi qeyd olunub, həm yeni şəxsiyyət vəsiqəsi. Deməli onları qeyd edir, ondan sonra deməli doğum tarixini qeyd edir və ondan sonra mobil nömrəni qeyd edir. İndi mən yoxlamaq üçün hər etimala qarşı deməli öz qeydiyyatım, yəni öz nömrəmi daxil edəcəm ora. Hansından ki Bundan öncə mən qeydiyyatdan keçmişdim Kapital Bankda və baxım görürəm yenisi yaradılacaq yoxsa yaradılmayacaq. Deməli mən qeydiyyata qeyd elədim və deməli mənə şifrə gəldi. Deməli qəbul olunur həmin nömrə ilə. Gəlin yoxlaya hər ehtimala qarşı. Deməli mən həmin şifrəni də qeyd eləyim. Qeyd elədim, təsdiq edirəm. Təsdiq edəndən sonra onlar bildirir ki, deməli şifrəni təyin edin, yəni istifadəçi adı üçün şifrəni təyin edəcəm. Və burada qeyd olun zəhmət olmasa qeydiyyatı tamamlamaq üçün ə daxil olun. Və budur dostlar, qeydiyyatdan keçdi və artıq deməli bu məlumat burda öz əksini tapır. Yəni eyni kart beynəlxalq bank üzərindən də təqdim olunur. Əslində proqram təminatına baxanda gördüyünüz kimi burada eyni məlumatlardır. Əsas səhifə, ödənişlər, köçürmələr, yəni tam eyni bir məlumatdır, sadəcə olaraq iki fərqli bankda. Əlbəttə ki, seçim sizdədir, hansı daha rahatsa siz ondan da faydalanıb bilərsiniz. İndi isə gəlin baxaq görək ki bu telefon üzərindən necə edilir. Mobil tətbiqlərə gəldikdə isə ilk öncə gəlin bir banka baxaq. Deməli, bir banka daxil olunduqdan sonra bonuslar bölməsini seçmək lazımdır. Bonuslar bölməsini seçəndən sonra deməli sizdəki olan bonusları siz müşahidə edirsiniz. Sizə yəni, nəgədə Suzuki də varsa, bu da burada qeyd olunur. Ürəklər və ədəbə geri al. Ədəbinə geri al seçiləndə siz tarixçənə əldə edəcəksiniz ki, ödənişləri nə vaxt eləmişsizsə, yəni bu alışlar necə yığılsa o barədə. İndi isə gəlin baxaq görək ki, bu 14 manatı misal üçün necə karta keçirmək olar. Bunun üçün daxil olmaq lazımdır köçürmələr bölümünə. Köçürmələr bölməsinə daxil olundandan sonra gördüyünüz kimi burada bir neçə bölümlər mövcuddur. İstənilən bankın kartına seçə bilərsiniz. Yəni məsəl üçün öz kartınıza və ya deməli digər bankın kartına seçmək olar. Seçirik bunu. Bunu seçəndən sonra deməli kartın nömrəsini qeyd etmək lazımdır. Hansı kartdakı ki siz göndərmək istəyirsiniz? Və bu məlumatları daxil edəndən sonra ödəmk bölümünü seçirik. Ödəmk bölmü seçəndə burada gördüyünüz kimi kartlar qeyd olunur. Amma biz kartları seçmirik, bonuslara seçirik. Bonusları seçəndən sonra burada deməli yazılıb ki, ə, ədəvi geri al. ƏDV geri alı seçirik, 14 manat qeyd olunub, onu seçirik və onu seçəndən sonra artı deməli qeyd olunur ki, ƏDV geri al ilə ödəniş olacaqdır və məmməbələği qeyd edirəm, misal üçün 2 manat. Hazırdır və ödəniş eləyək. Burada gördüyünüz kimi yazılır ki, ƏDV geri hesabına karta köçürmək üçün ən azı 5 manat olmalıdır və maksimal 500 manat. OK, onda gəlin seçək Deməli 5 manat. Yox, gəlin hamısını keçirdə. 14 manat deyil, 13 manat keçirdə. Çünki söylədiyim kimi 1 manat deməli əlavə faiz kimi tutulur. Və budur, e, yəqin olaraq deməli məlumat belədir. Gördüyünüz kimi aşağıda qeyd olunur ki, komissiya 1 manat və ondan başqa deməli məbləğ 13 manat və təsdiq etsək keçiririk. Təsdiq etsəkdən sonra deməli mənə mesaj gəlməlidir ki, və artıq gördüyünüz kimi deməli vəsait keçirildi. Bə gördüyünüz kimi balansımdan artıq deməli 14 manat çıxıldı. Çünki karta keçirildi. Yeri gəlmiş göngür siz bir banka daxil ola bilmirsinizsə, biz o barədə video çəkmişdik. Əgər siz nömrənizi itirmisinizsə və yaxud deməli qeydiyyatla hər hansı bir çətinliyi varsa, ekranın sağ küncündə o barədə ətraflı məlumat əldə edə bilərsiniz. İndi isə gəlin keçək Beynəlxalq Banka. Hər etimala qarşı onu söyləmək istəyirəm ki, siz deməli Beynəlxalq Bankın mobil tətbiqini yeniləyin, çünki yeniləmiş mobil tətbiqdə bu qeyd olunur. Əgər sizdə Beynəlxalq Bankın kartı mövcuddursa, deməli siz tətbiqdən qeydiyyatdan keçmisiniz əgər qeydiyyatdan keçməmisinizsə və ya xidmətlə kartınız yoxdursa, o zaman deməli videonun altında ə, saytda olan məlumatı mən sizə qeyd edəcəm, yəni link linki qeyd edəcəm ki, siz keçid alıb o barədə ətraflı məlumat əldə edə bilərsiz ki, qeydiyyatdan necə keçmək lazımsa. Yox, əgər bu kimi çətinlik sizdə varsa və siz deməli məlumatı oxuyandan sonra görürsüz ki, daxil ola bilmirsiniz. O barədə komment olaraq qeyd edin. Mən çalışaram yenə bir video çəkim ki, beynalax banklarda qeydiyyatdan necə keçmək lazımdır. Və burada gördüyünüz kimi yeni kart yaradılıb. Yəni indicə qeydiyyatdan keçdiyim saytda qeydiyyatdan keçdim və kart deməli burada yaradıldı. Burada da eyni olaraq, əgər siz bundan öncə deməli kartdan karta ödəniş edirdisə, devini geri almaq üçün burdan siz deməli bu kartdan ödəniş eləməlisiz istənilən digər karta. Bu da standart olaraq əgər siz kartdan karta ödəniş eləmisinizsə bundan öncə eyni olaraq gedilir. Gəlin bunu birlikdə baxaq. Burada deməli seçmək lazımdır ki, hansı banka köçürmək istəyirsə, hansı karta daha doğrusu, mən seçirəm istənilən digər karta. İstənilən digər karta seçəndən sonra burada kart məlumatları doldurulmalıdır. Beynaxal deyib daha doğrusu Kapital Bankda olduğu kimi, ədəvinin geri al kartını seçmək lazım olacaqdır və bundan sonra deməli kimə göndərirsinizsə onun kartını qeyd edirsiniz və deməli vəsaiti qeyd edirsiniz. Və bu qədər. Dostlarım, deyirəm ki, bu məlumat sizin üçün faydalı oldu və əgər hər hansı bir suallarınız varsa, komment olaraq qeyd edə bilərsiniz, birlikdə müzakirə edəyərik və əgər gərəkirsə ona dair əlavə olaraq bir video da çəkib paylaşarıq. Ki kanalımıza abunə olmağını unutmayın və mütləq olaraq zəng işarəsini seçin ki, hər bir yeni videolara dair məlumatlı olasınız. Özünüzə yaxşı baxın və növbəti videolarda görüşmək ümidi ilə.